Baxtıxınlıq nəğri rayonunda yerləşən mebel səxində yanvarın 15-də baş verən partlayış yanğısında ölənlərin sayı artıb. Baş prokurorluqdan verilən məlumata görə, hadisə zamanı xəsarət alan, 1996-cı il təvəllüdlü Rüstəmov Adil Aydınoğlu göstərilən tibbi yardımlara baxmayaraq, yanvarın 20-sində müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Bununla da hadisə nəticəsində həyatını itirənlərin sayı 10-a çatıb. Hazırda zəruri tibbi yardımlar göstərilməklə yaralanan digər şəxslərin müalicəsi davam etdirilir. Qeyd edək ki, partlayışla bağlı hazırda Baş prokurorluğun kriminalistika və informasiya texnologiyaları idarəsi də cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılaraq istindaq aparılır.